Dünən təriflirdilər bir cəvan. Deyirdi haca, əlan 30 ildir bir evdə ki biz getmişdik qonaq orada. 30 ildir bu evdə bir böyük həyəti var idi. Burada şəbəxanlıq olunar. O ağa iki sahib məclis idi, bir dənə 80 sinində nurani ağa. Deyirdi burada bir nəfərimiz var idi, şəbəxan idi. Burada Müslüm ibn Əqilin şəbəhin oynardı. Deyir bu ki gəlir libasların geyir şəbəxanlığı başlaya, zəhvırırlar ki sənin balan vəzi çox xərab idi. Əslən bilmirik nə cür olub balan əslən huşdan gedib vəzi ozası xərab idi. Özünü yetir cinə. Deyir bir neçə dəqiqə çəhmədilər şəbəxanlıq başlamamışdı. Deyir bir də zəhvırdılar. Qəşək qulaq asa, qəşək qulaq asa. Deyir bir də zəhvırdılar. Deyir dedilər ki ağa bimaristana apardıq. Bu bimaristana bir iki dənə məhəldə bimaristana. Deyirlər bu fault olub. Bura gətirməmişdən qabaq bu dünyadan gedib. Deyir zəhvırdılar bu kişiyə dedilər, baba balan dünyadan gedib, özünü yetir cinən. Deyir adı Müseyib adındaydı. Həman şəxsi ki şəbəxanlıq istəyir, amma bavəri deyəm, bavər görün nə mənədi. Deyir dedi, bax mənə, day, mənim ki oğlum ölüb. Mən getməklə ki oğlum dirilməyəcək. Mən getməklə ki oğlum dubarədən gəlməyəcək, bu dünyaya qayıtmayacaq. Mən niyyət eləmişəm ərbab sənə, ölənəcəm bu libas gərək mənim əynimdə ola. Mən libasımı geymişəm sənin eşqüvə. And olsun Allaha tərif elir, deyir şəbəxanlıq qutuldu, deyir cənazəni verdilər sərdxanıya. And olsun bu minbərə Rəsulullaha tərifliyə tərifliyə ağlırdı, deyir şəbək ki qutuldu, iki saat, ha çox yox, iki saatdan deyir zəhvırdılar ki sərdxanadan deyirlər cənazə dirilib. Cənazə dirilib, gəlin aparın oğluzu. İki saatin ərzində, baba bu Hüseyin məgər boşlu qalar. Bu Hüseyin məgər boşlu qalar, baba bu ərbab oğlu ərbabıdır. Bu Hüseyin məgər boşlu qalar. Bizdə ləyaqət yoxdur nökərçılığa. Mən özümü ərz edirəm, gər laubaliyəm, qapıba gəlmişəm Hüseyin.